Əziz və dəyərli müsəlmanlar, Allahın rəhməti, bərəkəti hər birinizin üzərinə olsun. Allah subhanahu teala həmd sənalar olsun ki, bizi bu cümədə də bir araya gətirdi. Onun sevgili Peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellemə də salavat olsun ki, bizim üçün bu dini bu cür, bu gözəl bir şəkildə bizə çatdırdı. Quran-ı Kərimdə Allah subhanahu teala buyurur ki, əgər Allahın nemətlərinin sayəsi olsanız, sahib qurtara bilməzsiniz. Həqiqətən Allah bağışlayan və rəhimlidir. Yer üzərində yaşadığımız bu mühitdə baxdığımızda Allah subhanahu bizə nə qədər nemətlər verir. Yəni, bu nemətlər saymaqla bitməyəcək. Və bu nemətlərin ən dəyərlisi və ən qiymətlisi olan Allah subhanahu bizə su deyə bir nemət verir. Allah subhanahu teala Quran-ı Kərimdə 63 yerdə sudan bəhs edir. Yəni, bu nemətdən Quran-ı Kərimdə 63 yerdə bəhs edir. Nə qədər gözəl bir nemət olduğunu. Və bu nemətin dəyərini bilməkdən ötürü, bu nemətin qiymətini bilməkdən ötürü biz insanlar da daima buna qarşı bir şükür etməyimiz istəyir. Allah Quran-ı Kərimdə buyurur ki, hər bir heyvan canlı sudan yaradıldı. Onların bəzisi qarnı üstə sürünür, bəzisi iki ayaqlı, bəzisi də dörd ayaqlıdır. Allah istədiyini yaradar. Həqiqətən Allah hər şeyə qadirdir. Allah subhanahu ta'ala başqa bir ayət kərimədə buyurur ki, hər bir canlı sudan yaradıldı. Və nə qədər suyun dəyərli olduğunu bizə çatdırır. Amma bu dəyərli bir neməti Allah subhanahu ta'ala bizdən qorumağımızı istəyir. Yəni, israfa düşməməyimizi. Ayətdə nə buyurur? Yeyin, için, lakin israf etmək. Şübhəsiz ki, Allah israf edənləri sevməz. Başqa ayətdə Allah subhanahu ta'ala yenə buyurur ki, həqiqətən israfçılar şeytanların qardaşlarıdır. Yəni, bu su nemətin bizə verib, amma bunu istədiyimiz kimi istifadə etmək üçün vermir. Lazımınca istifadə etməyi Allah subhanahu bizdən istəyir. Allah Resulü sallallahu aleyhi ve sellemin həyatına biz baxacağıq. Hər zaman Quran-ı Kərim biz çatdıranda Muhammed Peyğəmbərimiz sallallahu aleyhi ve sellem həyatına baxmağa məcburuq. Çünki Quran-ı Kərimi bizə gözəl bir şəkildə açıqlayan bu mübarək insandır. Həzrət Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün sahabə Sadın evinə gedir. Və Sadın evində olduğu müddət ərzində onun dəstəmaz almış şəkili görür. Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, ey Sad, sudan israf edirsən. Yəni, az su istifadə elə. Ey Sad buyurur ki, ey Allah Resulü, dəstəmaz alanda da belə israf var, buyurur ki, bəli. Ey Sad, axar bir çayın içərində olsun, onun içində olduğu müddətdə yenə israf etməyəsən. Yəni, suya Allah subhanahu ta'ala bizə yalnız istifadə etməyimiz üçün, israf etmək üçün verir. Peyğəmbərimizin xidmətində duran Ənəs ibn Malik, sahabələr hər zaman Allah Resulü sallallahu aleyhi ve sellem'i soruşduğu bir şəxs. Çünki ancaq 10 yaşından Peyğəmberimin yanında Allah Resulü. Ənəs ibn Malik buyurur ki, Allah Resulü sallallahu aleyhi ve sellem qüsul alarkən bir sağ, sudan istifadə, bir sağ, bizim ölçü vahidi ilə 2 litr edir. Qüsul alarkən Allah Resulü sallallahu aleyhi ve sellem bir belə sudan istifadə edir. Dəstəmaz alarkən isə bir müd bizim ölçü vahidlə yarım litr edir. Allah Resulü sallallahu aleyhi ve sellem dəstəmaz alınış şəkili bu idi və qüsul və dəstəmaz. İndi öz halımıza bir baxaq. O suyun altında nə qədər dururuq? Dəstəmazla krantı açıb yanımızda insana nə qədər danışırıq? Allah subhanahu razı olsun, bəzi müsəlman ölkələrində onun çox gözəl üsulunu qoyublar. Yəni, lazerlə 50 çəkdən su kəsilir və yaxud da onu pompalamaqla su çıxır. Çünki israf etməyəsən. Amma indi öz həyatımıza baxaq. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bunu öz həyatına tətbiq eləyirdi deyə sada deyirdi, istifadə eləməkdən qənaət elə. Bizim həyatımızda bugün bu çoxdur deyə bəzi insanlar bunu deyə bilmirik. Ən önəmlisi, həyatımızda bunu düzgün bir şəkildə tətbiq eləməkdir. Dəyərli qardaşlar, Allah subhanahu ta'ala ayətdə buyurur ki, sonra da həmin gün Allahın dünyada sizə əta etdiyi nemətlər barəsində sorğu-sual olunacaqsınız. Bu nemətlər Allah subhanahu ta'ala bizə saysız verir. Amma bu ayətlər bütün nə vaxt nazil olmuşdur? Müsəlmanların ən yoxsul vaxtlarında və Peyğəmbərimizin sahabələrindən olan Sübeyr ibn Avvam gəlir Allah Resulü'nün yanına. Deyir ki, ey Allah Resulü, bu ayətin nazil olur. Bu ayətdə deyir ki, artıq istifadə etməyəsiniz. O nədir? Xurma və su istifadə edilir. Bunlardan da sorğu-sual varmı?
Yəni bunların artığı haramdırmı? Həzrət Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yediyiniz xurma və içdiyiniz sərin su da qiyamət günü haqq hesab verəsiniz. Və Allah Resulü sallallahu əleyhi və səlləm başqa hədisdə buyurur ki, qiyamət günü qulun soruşulacağı suallardan biri də sənə səhhət verdim, sağlıq verdim. Onunla necə istifadə etdin və sənə sərin su verdim. Ona şükür etdin yoxsa yox? Qiyamət günü soruşulacağı suallardır. Sağlığımız və su. Və dəyərli qardaşlar, baxdığımızda bu suyun israfıdır. İndi suyun bizim üçün nə qədər önəmli olduğuna bax, bir insan üçün. Çünki Allah subhanahu wa ta'ala sənə təqvim deyə bir canlı yaradır. İnsan. Və bu insanın xidmətinə verir su. Nə buyurur? Ey iman gətirənlər, Allah sizə olan nemətlərini xatırlayın. Yəni biz vücudumuza baxacağıq ki, bu vücudda olan nemətlər, içimizdə olan yaradılışımızın bir neməti. Və bu neməti Allah subhanahu bizə veribsə, bunu necə xatırlayaq? Bir, insan qulağında su. İnsan qulağından Allah subhanahu elə bir su yaradıb ki, acı bir sudur. Heç bir həşərat oradan daxil ola bilmir. Və hansısa bir həşərat insan qulağından daxil olur və tələf olur. Əgər o şirin bir su olsaydı, biz yuxuda olduğumuz anda xırda həşəratlar bizi tələf edirdi. İkinci, insan gözündən axan su. İnsan gözünün yaradılışına biz baxdığımızda insan gözü piydən ibarətdir. Yağ kütləsindən ibarət insan gözü. Və insan gözü bu yağ kütləsində ən çox zədələnməyə meyillidir. İnsan orqanizmində ən həssas nöqtədir göz. Və Allah subhanahu wa ta'ala göz su duzlu yaradıb. Onu mühafizə etməkdən ötürü. Əgər göz su şirin olsaydı, soğuk havalarda doğardı və göz xəsarət olardı. Və Allah subhanahu wa ta'ala bizi sevdiyinə və insanı qorumaqdan ötürü göz su duzlu yaradıb. Və insan ağız suyuna biz baxdığımızda nə şirin deyil, nə acı deyil. Allah subhanahu wa ta'ala elə bir şəkildə bu su yaradıb ki, bu su bizim yediyimiz qidaların parçalanmağında, onların bölünməsində ən önəmli roldadır və heç vaxtda heç bir qidanın dadını dəyişmir. O qədər önəmlidir. Və vücudumuza baxdığımızda, insan qanının 92% sudan ibarətdir. Bu qədər önəmlidir. Və insan beynin 75% sudan ibarətdir. İnsan sümüklərinin 20% sudan ibarətdir. İnsan bədənində bu suyun əhəmiyyətinə baxın. Nə qədər dəyərlidir Allah subhanahu bu su bizim üçün yaradıb. Və insan bədənində olan suyun 2% azaldıqda artıq insan susuzluq hiss edir. 6-8% çatanda insan halsızlığa gəlib çıxardır. İnsan bədənində suyun 12% azalması insanın tələf olmağına gəlib çıxardır, ölümünə. Yəni, bir insan üçün nə qədər önəmli bir məsələdir. Yetər ki, Allah subhanahu bu ayətlərine baxıb şükür edək. Və Allah subhanahu Quran-ı Kərimdə 31 dəfə təkrar edir. Elə isə Rəbbinizin hansı nemətlərini yalanlayırsınız? Allah subhanahu bu nemətlərin hər birini sayır və 31 dəfə bu ayət təkrarlayır. Elə isə Rəbbinizin hansı nemətlərini yalanlayırsınız? Bir-birinə nemət verən Rəbbimiz. Ona yetərində şükür eləməli deyilik. O su ki, insan 6 həftə yemək yemədən yaşaya bilir, amma 2-3 gündən artıq susuz yaşaya bilmir. İnsan vücudu üçün o qədər təmizdir, o qədər gözəl bir nemətdir bu. Və Allah subhanahu dönə-dönə qeyd edir ki, elə isə Rəbbinizin hansı nemətini yalanlayırsınız? Yəni, ey qul, bir ibrət al, bir düşün. Nədir? Heç onlar düşünməzmi? Sənin üçün bir neməti verən bir Rəbbin var. Ona yetərincə sən şükür eləməli deyilsənmi? Bu nemətlərə baxıb Allah subhanahu səcdə etməli deyilikmi? Öz yaradılışımıza baxıb elə səcdə eləməliyik. Allah subhanahu wa ta'ala hər zaman bizi ona layiqincə şükür, layiqincə ibadət edən qullar eləsin. Allah subhanahu daimizi, hər birimizi, son nəfəsimizə qədər Allahın bizə verdiyi bu saysız hesabsız nemətlərinə şükür eləyib və onlar layiqincə istifadə edən qullar eləsin.